Lənkəran şəhər şahmat məktəbində qızlar və oğlanlar arasında sürətli şahmat növü üzrə rayon birinciliyinə start verilib. Birincilikdə məktəbin ən güclü 8 zəka sahibi yarışıb. Yarışda məqsəd uşaqların yay tətili zamanı vaxtlarının səmərəli keçirilməsi və yarışlar zamanı vaxt azlığından düzgün istifadə etməkdir. Dairəvi sistemlə keçirilən yarışlar yay aylarında hər həftənin 6-cı günü təşkil edilir. Bundan başqa məktəbin şagirdi Kənan Əhəzadə Türkiyədə keçirilən beynəlxalq turnirdə qüvvəsini sınayır.